9-cu. Troitsa bayramından nişanə olaraq həyətlərində yalnız ləçəkləri döşəmələrə səpələnmiş quru çiçək çöpləri, tapdanmış yarpaqların tozu, bir də palıd və göyrüş ağaclarından kəsilib, darvaza və artırmalara taxılmış, yarpaqları büzülmüş, solmuş budaqlar qalmışdı. Troitsa bayramından sonra biçənəklərdə ot çalını başlandı. Subasarı səhər açılandan qadınların əlvan tumanları, işıldayan naxışlı önlükləri, rəngbərəng baş yaylıqları al-əlvan bəzədi. Xutorda hamı 50 kilə ot çalınına çıxırdı. Biçinci və dırmıqlayıcı qadınlar elə geyinmişdilər ki, sanki illik bayrama gəlmişdilər. Bu yerlərdə qədimdən adət belə idi. Don çayının sahilindən uzaq qızılağac kolluqlarına kimi hər yerdə kərəntilər oynayır, biçənəklərin otunu yanı üstə sərirdi. Melexovlar ot çalınına biraz gec başlamışdılar. Onlar ot çalınına gəldikdə xutor cəmatının yarısı artıq biçənəkdə idi. İşləməkdən tərləmiş biçinçilər çığırışdılar. "Panteley Prokofyeviç, çox yatırsan. Təqsir məndə deyil, arvaddadır," deyə qoca gülümsünür və xam göndən toxunmuş qamçısını yellədərək öküzlərə təpinirdi. Həsir papaqlı ucaboy bir kazak yol kənarında kərəntisinin ağzını itiləyərək başını bulaya-bulaya dedi. "Xoş gördü ya dost. Gecikmisən qardaş, gecikmisən. Olmaya ot quruyar. Sürətlə çalsan çatdırarsan, yoxsa quruya bilər. Sənə verilən zolaq hardadır? Krasnoyar yaxınlığında. Hə, elə isə öküzləri bərk hayla, yoxsa axşama kimi ora çatmazsan." Aksiniya arabanın içində dal tərəfdə əyləşmişdi. Gün yandırmasın deyə üzünü yaylığı ilə tamam örtmüşdü. Təkcə gözləri açıq idi. O, üzbəyiz oturmuş Qriqoriyə laqeyd və ciddi nəzərlə baxırdı. Darya da üzünü örtmüş və bəzənmişdi. O, ayaqlarını arabanın laydırı arasından sallayıb, damarları görünən uzunsov məməsi ilə qucağında yuxulayan uşağı nəmizdirirdi. Dunyaşka araba yırğalandıqca dişlənin üstə silkələnir, bəxtiyar baxışlarla biçənəyə, yolda rast gəldikləri adamlara baxırdı. Onun şən, gündə azca qaralmış, burnunun üstü çil-çil üzü sanki deyirdi. "Mən ona görə şad və məsudam ki, göm-göy və saf səma da şad və məsuddur. Ona görə ki, bax belə bir mavilik və saflıq qəlbimi də bürümüşdür. Qəlbim ki şaddır, mənə bu dünyada başqa heç nə lazım deyildir." Panteley Prokofyeviç bez köynəyinin qolçağını ovcu ilə tutub, şapkasının altından sızan tərini silirdi. Onun tərli köynəyi kürəklərinə kip yapışmışdı. Bükülmüş belində yaş qara ləkələr görünürdü. Günəşin şüaları ağappaq, qıvrım buludları yarıb keçir, donun o tayındakı uzaq gümüşü dağlara, çölə, subasara və xutora yelpiyə oxşar qıyqacı bozumtul şüalar salırdı. Bürkülü bir gün idi. Küləyin dartıb parçaladığı kiçik buludlar elə ağır-ağır irəliləyirdi ki, Panteley Prokofyeviçin yolla gedən öküzlərini ötə bilmirdi. Kişi özü də qamçını elə tənbəl-tənbəl qaldırıb yellədirdi ki, sanki bilmirdi, qamçını öküzlərini yanlarına endirsin ya yox. Öküzlər elə bil bunu başa düşür, əyri qıçlarını bayaqki kimi yenə də aramla atır, quyruqlarını bulaya-bulaya gedirdilər. Onların üzərində narıncıya çalan qızılı toza bənzər hünülər fırlanırdı. Xutor xırmanları yaxınlığında otu çalınmış biçənəkdə açıq yaşıl ləkələr parıldayırdı. Hələ otu biçilməmiş yerlərdə külək qaramtıl yaşıl ipəyi andıran otları yırğalayırdı. "Bizə verilən biçənək payı buradır," deyib Panteley Prokofyeviç qamçısı ilə göstərdi. Qriqori, "Otu meşə tərəfdənmi çalmağa başlayacaq?" deyə soruşdu. "Bu qıraqdan da başlamaq olar. Mən burada bellə qazıb nişan qoymuşam." Qriqori yorulmuş öküzləri arabadan açdı. Bir qulağında sırğa işıldayan qoca nişanladığı yeri axtarmağa getdi. O, tezliklə əlini yellədib adamları səslədi. "Kərəntiləri götürün." Qriqori otu ayaqlaya-ayaqlaya getdi. Arabadan uzaqlaşdıqca onun arxasında dalğalanan otlar arasında iz qalırdı. Panteley Prokofyeviç uzaq kilsə gülləsindəki ağımsov milə baxıb xaç çevirdi. Kərəntini götürdü. Onun donqar burnu üstü təzəcə yağlanmış kimi parıldayırdı. Yanaqlarının qara çuxurlarından buğ qalxırdı. Panteley Prokofyeviç gülümsədi. O dəqiqə qara saqqalı arasında yan-yana düzülmüş çoxlu ağappaq dişi göründü. Qırışmış peysərini sağa əyib kərəntirini endirdi. Az qala bir sajın uzunluğu olan çalınmış ot yarım dairə şəklində ayaqları altına sərildi. Gözləri yarıya qədər yumulu Qriqori də kərənti ilə ot çalır, atasının ardınca irəliləyirdi. Qadın önlükləri parça-parça edilmiş göy qurşağının əlvan tikələri kimi biçənəyi bəzəmişdi. Lakin oğlan bunların arasında yalnız birini, qırağı haşiyəli ağ yaylığı gözləri ilə axtarırdı. O boylanıb Aksiniyaya baxır və yenə atasının addımlarına uyğunlaşmağa cəhd edərək kərəntisini endirirdi. Aksiniya qətiyyən onun xəyalından çıxmırdı.
Gözlərini yarı yumur, xəyalında onu öpür, ona haradansa yadına düşən coşqun və mehriban sözlər deyir, sonra hər bir şeyi kənara atıb 1, 2, 3 hesabı ilə irəliləyirdi. Xatirələri qırıq-qırıq xəyalında canlanırdı. Yaş ot tayasının içində oturmuşduq. Qobuda cillər bir-biri ilə pıçıldaşırdı. Ay su basar üzərində süzürdü. Koldan gölməçəyə də beləcə su damcılayırdı. 1, 2, 3. Ah, yaxşı, çox yaxşı idi. Düşərgə yanında gülüşdülər. Qriqori çevrilib baxdı. Aksiniya əyilib araba altında uzanmış Daryaya nə isə dedi. Darya əlini yellətdi, hər ikisi yenə güldü. Dunyaşka dişlə üstündə əyləşib nazik səslə mahnı oxuyurdu. O çola qədər biçim, sonra kərəntinin ağzını itilərəm, deyə fikirləşən Qriqori birdən kərəntinin yumşaq bir şeyə toxunduğunu hiss etdi. O əyilib baxdı. Balaca çöl ördəyi çolpası Qriqorinin ayaqları altında vığıltı ilə qaçıb özünü otların arasına təpdi. Kərəntinin 2 parça elədiyi bir başqası yuva salınmış çuxurun yanında yerə sərilmişdi. O biriləri çığırışıb otların arasına səpələndilər. Qriqori 2 parça elədiyi ördək çolpasını ovcunun içinə qoydu. Dimbiyinin qıraqları sapsarı darçını olan, yumurtadan yaxın günlərdə çıxmış yumşaq tüklü çolpanın bədəni hələ isti idi. Onun açıla qalmış kiçicik yastı dimdiyində bir damla çəhrayı qan qabarır, muncuğu andıran xırdaca gözləri hiyləgərcəsinə qıyılır, hələ soyumamış ayaqları titrəyirdi. Qriqori ovcu içində artıq can verən ət parçasına birdən-birə qəlbinə hakim kəsilən kəskin mərhəmət hissi ilə baxdı. Qrişunka, nə tapmısan? Dunyaşka otu çalınmış zolaqla atıla-atıla Qriqorinin yanına gəldi. Qızın zərif, xırda hörükləri döşü üstə atılıb düşürdü. Qriqori üz-gözünü turşudub ördək balasını yerə tulladı. Acıqla kərəntirini hərlədi. Onlar tələsik nahar elədilər. Evdən çantada gətirdikləri donuz piyi ilə Kazaklarda dədə-baba yavanlıq olan qatıq süzməsi yedilər. Nahar vaxtı Panteley Prokofyeviç dedi. Evə getməyin mənası yoxdur. Öküzlərimiz meşədə otlasın, biz də sabah günəş yerin şehini qurutmamış qalan otu biçək. Nahardan sonra arvadlar otu dırmıqlamağa başladılar. Biçilmiş ot solur və quruyur, ətrafa tünd, məst edici ətir yayırdı. Ot çalınına ara verdikləri zaman artıq şər qarışırdı. Aksiniya son cərgələrdəki otu da dırmıqla yığdı, sonra düşərgəyə sıyğaşı bişirməyə getdi. O bütün günü Qriqorini yamanca laxa qoyur, ona kinli-kinli baxır, elə bil unudulmaz incikliyinin heyfini alırdı. Sımsığını sallamış, rəngi saralmış Qriqori öküzləri don çayında sulamağa apardı. Panteley Prokofyeviç Qriqori ilə Aksiniyanı daim güdürdü. O, Qriqoriyə kinli-kinli baxıb dedi. Axşam çörəyini ye, sonra öküzlərin keşiyini çək. Gözlə biçənəyə soxulmasınlar. Mənim kaftanımı da götürərsən. Darya uşağını arabanın altında yatırtdı. Dunyaşka ilə birlikdə meşəyə çırpı yığmağa getdi. Subasarın üzərində, qaranlıq, əlçatmaz səmada orağa bənzər ay yan keçirdi. Kəpənəklər işığın dövrəsində sürətlə fırlanırdı. Ocağın qırağına salınmış kilimin üstündə şam eləməyə yığışdılar. Hisli qara qazanın içində sıyğaşı qaynayırdı. Darya alt tumanının balağı ilə qaşıqları sildi. Qriqorini səslədi. Gəl şam elə. Kaftanı çiyninə salmış Qriqori qaranlıqdan çıxdı, ocağa yaxınlaşdı. Darya gülümsünə-gülümsünə soruşdu. Niyə belə qaşqabaqlısan? Qriqori yaxasını zarafatla qurtarmaq istədi. Deyəsən yağış yağacaqdır, belim yamanca ağrıyır. Allaha and olsun ki, öküzlərə keşik çəkmək istəmir, deyib Dunyaşka qardaşı ilə yanaşı otura-otura gülümsədi. Onunla söhbətə başladı, amma nədənsə söhbətləri baş tutmurdu. Panteley Prokofyeviç sıyğaşını iştahla yeyir, çiy darı dənələrini dişinin altında xırçıldadıb əzişdirirdi. Aksiniya başını qaldırmadan yeyir, Daryanın zarafatlarına həvəssiz gülümsəməklə cavab verirdi. Narahatlıqdan doğan qızartı yanaqlarından çəkilmir, üzünü alışdırıb yandırırdı. Qriqori hamıdan əvvəl süfrədən qalxıb öküzlərin yanına getdi. Atası, muğayyat ol, öküzlərimiz özgənin biçənəyinə girməsin, deyə onun dalınca qışqırdı. Sıyğaşı boğazında qaldığından çeçədi, xeyli öskürdü. Bərk qəhqəhə çəkib güldüyündən Dunyaşkanın orduları şişirdi. Ocaqda od yavaş-yavaş sönürdü. Tonqal başında oturanları közərən çırpıdan qalxan yanmış yarpaqların bal ətri bürüyürdü. Qriqori gecə yarı xəlvətcə düşərgəyə yaxınlaşdı. 10 addımlıqda dayandı. Panteley Prokofyeviçin xorultusu arabanı başına götürmüşdü. Axşamdan söndürülməmiş qalan bir parça köz, tovuz quşunun qızlı gözü kimi külün altından ona baxırdı. Nəyə isə bürünmüş bir kölgə arabadan aralandı və əyri-üyrü yerişlə yavaş-yavaş Qriqoriyə yaxınlaşdı. Ona çatmağa 2-3 addım qalanda durdu. Bu Aksiniya idi. O idi. Qriqorinin ürəyi bərk-bərk döyündü.
O əyilib irəli addımladı. Kaftanını araladı, bədəni alışıb yanan itaətkar Aksinyanı bağrına bastı. Aksinyanın dizləri bükülür, bədəni əsir, dişləri bir-birinə dəyib şaqqıldayırdı. Qriqori onu cəld qucağına aldı. Canavar da parçaladığı qoyunu beləcə dalına atıb aparır. Ayaqları kaftanın ətəklərinə dolaşa-dolaşa tövşüyə-tövşüyə getdi. Oy, Qrişa, Qrişacan, atan, sus! Dərisi turşumuş iyi verən kaftanın içində nəfəs alan, peşman olduğundan boğazı qəhərlənən Aksinya dartınaraq, demək olar yavaş, zarıldayan səslə qışqırdı. Burax, daha belə etmək nəyə gərək? Özüm gedərəm. 10. Gecikmiş qadın məhəbbəti çöldə bitən lalə deyil. Köpək ehtirasına bənzər bir şeydir. Yol kənarında bitmiş, məst edici qan qaldı. Ot çalınından sonra Aksinya tamam dəyişdi. Elə bil o əvvəlki Aksinya deyil. Qənirsiz bir gözəldir. Arvadılar ona rast gələndə istehza ilə dişlərini ağardır, Aksinya ötəndən sonra dalınca baxıb başlarını buluyurdular. Qızlar ona həsəd aparırdılar. Lakin Aksinya bədnam olmuşdusa da, özünü xoşbəxt sandığından başını şax tutub qürurla gəzirdi. Onun Qriqori ilə əlaqədə olduğunu tezliklə hamı bildi. Əvvəllər bu barədə ancaq pıçıldaşırdılar. Kimi inanır, kimi inanmırdı. Amma Xutor naxırçısı Kurnos Kuska səhərdan yeri söküləndə, solğun ay işığında yel dəyirmanının yanında alçaq taxıl tayası üstə onları yanaşı uzandıqlarını görəndə əhvalat ildırımı sürətlə yayıldı. Xəbər Panteley Prokovyeviçin də qulağına çatdı. Bir dəfə bazar günü o Moxovun dükanına getdi. İçəridə adam əlindən tərpənmək mümkün deyildi. Kişi içəri girən kimi adamlar aralandılar, gülümsündülər. O arşın malı buraxılan piştaxtanın qabağına soxuldu. Dükan sahibi Sergey Platonoviç özü ona parça buraxmağa gəldi. Nəysə çoxdan görünmürsən, Prokofiç. Macal tapmıram. İşin öhdəsindən gələ bilmirəm. Bəs niyə elə? Yekə-yekə oğlanlarım var. Özü də deyirsən ki, işin öhdəsindən gələ bilmirsən. Nə olsun ki var? Petronu düşərgəyə yola salmışıq. İşin ağırlığı mənimlə Qrişkanın üstünə düşüb. Sergey Platonoviç sıx Mixayi saqqalını haçaladı. Gözlərini qıyıb, ora yığışmış kazaklara mənalı-mənalı baxdı. Hə, əzizim, bir iş tutanda niyə adama zada demirsən? Nə olub ki? Necə yəni nə olub? Oğlunu evləndirmək istəyirsən, amma işini xəlvət tutursan. Hansı oğlumu? Qriqori subaydı, elə deyilmi? Hələ ki onu evləndirməyə hazırlaşmamışam. Amma mən eşitmişəm ki, onu evləndirirsən. Stepan Astaxovun arvadı Aksinyanı özünə gəlin eləmək istəyirsən. Mən? Ərli arvadı? Bu nədir, Platoniç? Deyəsən məni maskaraya qoyursan, hə? Maskaraya niyə qoyuram? Adamlardan eşitmişəm. Panteley Prokofyeviç piştaxta üstündəki qatı açılmış parçanı sığalladı. Birdən geri döndü. Axsaya-axsaya qapıya tərəf getdi. O düz evə yollandı. Başını kəl kimi azca yana əyə-əyə damarları çıxmış yumruğunu düyünləyib gedirdi. Axsaqlığı daha aydın hiss edilirdi. Astaxovların evi yanından ötəndə çəpərin üstündən baxdı. Bəzənmiş, cavanlaşmış Aksinya əlində boş vedrə yanlarını basa-basa daxmaya gedirdi. Panteley Prokofyeviç ayı kimi qapıdan içəri səpildi. Aksinya onu gözləyərək dayandı. Evə girdilər. Tərtəmiz süpürülmüş torpaq döşəməyə qırmızımtıl narın qum səpilmişdi. Sobadan təzəcə çıxardılmış piroq qarşıdakı küncdə taxtın üstünə qoyulmuşdu. Dəhlizdən yapıxmış paltar iyi və nədənsə meyxoş alma ətri gəlirdi. Yekəbaş alabula pişik nazlanmaq üçün Panteley Prokofyeviçin ayaqlarına yaxınlaşdı. O belini bükdü, böyrünü mehribanlıqla qocanın uzunboğaz çəkməsinə sürtdü. Panteley Prokofyeviç onu ayağı ilə taxt tərəfə itələdi. Gözlərini Aksinyanın qaşları arasına zilləyib çığırdı. Sən nə oyun çıxarırsan, hə? Ərin evdən çıxmağa macal tapmamış, sən quyruğunu düyünləyib belinin tirinə qaldırmısan. Bu iş üstə mən Qrişkanı qanına qayıtan edəcəyəm. Əhvalatı ərin Stepana da yazacağam. Qoy bilsin. Ay səni fahişə, səni az döyüblər. Bugündən ayağını mənim həyətimə basma. Sən oğlanla eşqbazlıq edirsən. Bəs demirsən Stepan gələr mənimlə? Aksinya gözlərini qıyıb onu dinləyirdi. O birdən tumanının ətəyini ədəbsizcəsinə qaldırdı. Panteley Prokofyeviçin burnuna qadın tumanının iyi doldu. Döşünü qabağa verib nazlana-nazlana və gülə-gülə kişinin üstünə yeridi. Axı sən kimsən? Mənim qaynatamsan? Hə? Qaynatamsan? Niyə mənə ağıl öyrədirsən? Get o qalınqıraq gəlininin başına ağıl qoy. Get öz həyətində ağalıq eylə. Mən sənin kimi axsaq və topal şeytanın üzünü dünəndən görmək istəmirəm. Rədd ol burdan. Səndən qorxan yoxdur. Dayan axmaq, mən sənə göstərərəm. Dayanmasan mənə neyniyəcəksən ki?
Necə gəlmisənsə eləcə də çıx get. Sənin qırışqana gəldikdə isə istəsəm onu lap sürsümü ilə yeyərəm. Heç kəsdən də çəkinmərəm. Ala, yan yaxıl. Axı mən qırışqanı sevirəm. Hə, məni vurarsan, ərimə yazarsan, istəyirsən ona yox, lap o böyük atamana yaz. Ancaq qırışqa mənimdir. Mənimdir. O mənimdir. Həmişə də mənimlə olacaqdı. Aksinya döşünü irəli verib özünü itirmiş Panteley Prokofyeviçin üstünə yeriyirdi. Ürəyi dar kofta içində tora düşmüş bəzgək quşu kimi çapalayırdı. Qara gözlərinin atəşinin şölələri ilə kişini qorxudur, ona bir-birindən pis və həyasız sözlər deyirdi. Qaşları dartınan Panteley Prokofyeviç qapıya doğru çəkildi. Əli ilə axtarıb küncə qoyduğu əsanı tapdı. Əlini yellədə-yellədə dalı-dalı qapını açdı. Aksinya onu dəhlizdən də sıxışdırıb çıxardaraq tövşüyə-tövşüyə çığırır, özündən çıxırdı. Qara bəxtimdən hayf almaq üçün doyunca sevəcəyəm. Ondan sonra isə lap məni öldürün. Qırışqa mənimdir. Panteley Prokofyeviç dodağının altında nə isə mızıldaya-mızıldaya qıçını çəkə-çəkə evə getdi. Qriqorini evdə tapdı. Heç bir söz demədən əsanı onun kürəyinin ortasına ilişdirdi. Qriqori əyilib atasının qolundan möhkəm yapışıb asılı qaldı. Niyə vurursan, dədə? Yaxşı bilirsən niyə vururam, köpək oğlu. Axı niyə? Qonşumuzun adını ləkələmə. Atanı bədnam eləmə. Köpək kimi qapılarda sümsünmə. Deyə Panteley Prokofyeviç bağırır, Qriqorini dəhlizdə o yan bu yana sürüyür, əsanı dartıb onun əlindən almaq istəyirdi. Qriqori fısıldaya-fısıldaya, qoymaram vurasan, dedi və dişlərini qıcıdı. Dartıb əsanı atasının əlindən aldı. Onu dizinə vurub iki parça elədi. Panteley Prokofyeviç oğlunun boynuna tutarlı bir yumruq ilişdirdi. Səni camaatın gözü qabağında döyəcəyəm. Ah, şeytan toxumu, məlun oğul, deyib o bir də vurmaq fikri ilə ayaqlarını oynatdı. Səni o gic marfuşqa ilə evləndirəcəyəm. Səni axtaladacağam. Bir buna baxın. Səsküyə anası gəldi. Prokoviç, hövsələ ilə, səbirli ol. Ancaq qoca əməlli başda özündən çıxmışdı. Bir yumruqda arvadına vurdu. Tikiş maşınını və onun altındakı balaca stolu aşırdı. Doyunca dalaşdıqdan sonra həyətə çıxdı. Tutaşarkən bir qolu cırılmış köynəyini Qriqori əynindən hələ çıxarmamışdı ki, qapı taqqıltı ilə açıldı. Panteley Prokofyeviç yenə qara bulut kimi qapını kəsdi. Bu it küçüyünü evləndirmək lazımdı, deyib o ayağının birini at kimi qaldırıb yerə vurdu. Gözlərini Qriqorinin möhkəm əzələli kürəklərinə zillədi. Evləndirəcəyəm. Günü sabah elçiliyə gedəcəyəm. Gör nə günə qalmışam ki, oğlumun ucbatına məni ələ salırlar. Qoy köynəyimi giyinim, sonra evləndirərsən. Evləndirəcəyəm. Bir gic qıza evləndirəcəyəm, deyib qapını çırpdı. Eşiyə çıxdı. Artırmada addım səsləri eşidildi. Sonra isə kəsildi. 11-ci. Setrakovo xutorundan o yanda çöldə üstü brezent butqalı arabalar yan-yana düzülmüşdü. Damları ağappaq və səliqəli, küçələri düz, ortasında keşikçi gəzən balaca meydança olan şəhərcik az vaxt içərisində salındı. Düşərgədə həyat yenə də hər il may ayındakı kimi adi və yeknəsək idi. Gecə keşikçi olmuş, at otarmış kazaklar səhərlər atları haylayıb düşərgəyə gətirirdilər. Sonra onları qaşovlamaq, yəhərləmək, adların oxunması, sıraya düzülmək başlanırdı. Düşərgələrin müdürü, qoşun starşinası, hayküyçü qərargah zabiti Popov səsi gəlincə bağırır, uryadniklər cavan kazaklara təlim keçir, onları öyrədəndə var qüvvələri ilə çığırırdılar. Bundan sonra dağın dalında hücuma atılır, düşməni hilə ilə mühasirəyə alır və onun arxasına keçirdilər. Hədəfə qırma tüfənglərindən atəş açırdılar. Nisbətən cavan kazaklar qılınc çalmaqda həvəslə yanaşırdılar. Yaşlılar isə təlimdən yayınırdılar. İstidən və araq içməkdən adamların səsi batmışdı. Örtülü arabaların uzun sıraları üzərində isə ətirli, insana ruh verən xəfif mühəsir, xeyli uzaqda sümbülqıranlar fit verir, çöl bu yerdə adamları evdən və ağardılmış otaqların tüstüsündən daha da uzaqlaşdırırdı. Düşərgələrdən evə yola düşməyə bir həftə qalmış, topçu İvan Tomilin doğma qardaşı Andrey Tomilin arvadı ərinin görüşünə gəldi. O, əri üçün evdə bişirilmiş yağlı qoğal, müxtəlif yeməli şeylər və xutorda baş verən bir yığın təzə xəbər gətirmişdi. Həmin qadın ertəsi gün sübh tezdən çıxıb getdi. Kazaklardan ailələrinə, qohumlarına çoxlu salam dua və tapşırıq alıb yola düşdü. Bircə Stepan Astaxov onun vasitəsilə evinə heç bir şey göndərmədi. O, bir gün əvvəl naxoşlamışdı, özünü araqla müalicə edirdi. O, nəinki Tomilinin arvadını, heç işıqlı dünyanı da görmürdü. Təlimə də getmədi. Onun xahişi ilə feldşer ondan qan aldı.
döşünə bir düjün zəli saldı. Stepan əynində təkcə can köynəyi öz arabasının yanında oturmuşdu. Üstü ağ furaşkası təkər yağına sürtünürdü. Dodaqlarını sallayıb, qabarıq sinəsinin ətrinə soxularaq, qara qanını sorduqca şişən zəlilərə tamaşa edirdi. Polk felçeri biraz kənarda dayanıb papiros çəkir, seyrək dişləri arasından tüstü buraxaraq danışırdı. Yüngülləşirsənmi? Sinəmi soğururlar, deyəsən ürəyim biraz rahatlanır. Bu zəli birinci dərmandır. İvan Tomilin onlara yaxınlaşdı. Göz vurdu. Stepan, sənə deyiləsi sözüm var. De də, bir dəqiqəliyə bəri gəl. Stepan nıqqıldaya-nıqqıldaya yerindən durdu. Tomilinlə birlikdə kənara çəkildi. Hə, sözünü de. Arvadım gəlmişdi. Bugün getdi. Sənin arvadcığazın barədə xutorda dedikodu var. Nə? Pis-pis sözlər danışırlar. Yox ha. Qrişka Melaxovla oynaşır. Özü də açıq-aşkar. Stepanın rəngi ağardı. O, zəliləri dartıb sinəsindən qopartdı. Ayaqlar altında əzişdirdi. Axırıncısını da əzdi, köynəyinin yaxasını düymələdi, nədənsə qorxmuş kimi yaxasının düymələrini təzədən açdı. Onun ağarmış dodaqları daim titrəyir, əyilir və mənasız-mənasız gülümsəyir, büzüşür, göyümsov bir yumağa çevrilirdi. Tomilinə elə gəldi ki, Stepan ağzında nəysə daş kimi bərk, dişi batmayan bir şey çeynəyir. Yavaş-yavaş Stepanın rəngi özünə gəldi. O dodaqlarını elə dişlədi ki, onlar daşa dönüb qaldı. Stepan furaşkasını başından götürdü. Təkər yağı ləkəsini qolçağı ilə silib, daha da yaydı, ucadan dedi. Xəbər çatdırdığına görə sağ ol. Sənə xəbərdarlıq etmək istədim. Sən gərək məni bağışlayasan. Biləsən ki, evdə əhvalat nə yerdədir. Tomilin təəssüflə əlini yanına çarpdı və yəhəri alınmamış atının yanına getdi. Düşərgədə səsküydən qulaq tutulurdu. Kazaklar qılınc çalmaq məşqindən qayıtmışdılar. Stepan bir dəqiqəyə duruxdu. Furuşkasındakı ləkəyə diqqətlə və ciddiyyətlə nəzər saldı. Yarımcan, son nəfəsdə olan bir zəli onun uzunboğaz çəkməsinə dırmaşmaq istəyirdi. 12. Kazakların düşərgədən qayıtmasına həftə yarım qalmışdı. Aksinyanın gecikmiş acı məhəbbəti coşub daşırdı. Atasının hədələrinə baxmayaraq, Qriqori gecələr xəlvətcə Aksinyanın yanına gedir, oradan dan yeri söküləndə qayıdırdı. O, çox uzaq məsafəyə sürülmüş at kimi 2 həftənin içində tamam əldən düşdü. Gecələr yuxusuz qalmaqdan iri sifətinin mixəyi dərisi göyərmişdi. Çuxura düşmüş qara gözləri yorğun idi. Aksinya daha üzünü baş yaylığı ilə örtmürdü. Gözlərinin altındakı dərin çuxurlar tamam qaralmışdı. Azca şişmiş həris dodaqları narahat-narahat və həyasızcasına gülürdü. Onların dəlicəsinə əlaqələri elə qeyri-adi və aşkar idi ki, hər ikisi heç kəsdən çəkinmədən, həya etmədən, eyni azğınlıqdan elə külə dönür, göz qabağında elə arıqlayır və qaralırdı ki, indi adamlar onlara rast gələndə xəcalət çəkir, başlarını qaldırıb onların üzünə baxa bilmirdilər. Aksinya ilə əlaqəsinə görə əvvəllər Qriqorini lağa qoyan yoldaşları indi bir yerə yığışanda susurdular. Qriqori olan yerdə özlərini narahat, əl-qolları bağlanmış kimi hiss edirdilər. Arvadılar ürəklərində Aksinyaya həsəd apardıqları halda onun tutduğu işi pisləyir, Stepan gələndə qiyamət qopardacağına bəri başdan sevinirdilər. Maraq içində işin aqibətini gözləyir, yanıb qovrulurdular. Hər kəs bu işin axırını öz mülahizəsinə görə bir cür yozurdu. Əgər Qriqori gəzəyən Aksinyanın yanına gedəndə özünü elə göstərsəydi ki, bu işi xəlvət görür, əgər gəzəyən Aksinya Qriqori ilə yaşadığını nisbətən gizli saxlasaydı və eyni zamanda başqaları ilə əlaqədə olsaydı, o zaman bu tikan kimi gözə soxulan qeyri-adi bir iş olmazdı. Xutor cəmaatı biraz danışar və səsini kəsərdi. Ancaq onlar demək olar ki, heç kəsdən çəkinmir, aşkarca yaşayırdılar. Onları qətiyyən qısa müddətli əlaqəyə bənzəməyən nəysə böyük bir şey bir-birinə bağlayırdı. Buna görə də Xutor cəmaatı belə qərara gəldi ki, onların bu işi cinayətdir, əxlaqsızlıqdır. Hamı uğursuz bir intizarla susurdu. Stepan gələr, düyünü açar. Otaqda çarpayının yuxarısından kəndir bağlanmışdır. Kəndirə çoxlu boş, sapsız, ağ və qara qarqara keçirdilmişdir. Bunlar yaraşıq üçün asılmışdır. Gecələr qarqaraların üstündə milçəklər yatır. Bu qarqaralardan tavana kimi hörümçək toru uzanır. Qriqori başını Aksinyanın çılpaq, sərin qolu üstə qoyub, tavana, kəndirə taxılmış qarqaralara baxır. Aksinya o biri əli ilə, işləməkdən kobudlaşmış barmaqları ilə Qriqorinin yana əyilmiş başında at qılı kimi cod qara qıvrım tükləri oxşuyur. Aksinyanın barmaqları təzəcə sağılmış süd iyi verir. Qriqori o biri böyrü üstə çevrildikdə, başı Aksinyanın qoltuğu altına girəndə isə burnuna qadın tərinin qıcıqlayıcı, meyxoş qoxusu dolur. Onu bihuş edir.
Otaqda küncləri hamar yumrulu, rənglənmiş çarpayıdan başqa üzünə təbəqə dəmir çəkilmiş, qapının yanında qoyulmuş iri bir sandıq var. Aksinyanın cərcəhizi, bayır bacaq paltarları bu sandıqdadır. Yuxarı başa qabaq küncə stol qoyulmuşdur. Stolun üstünə salınmış müşəmbədə General Skobelev atını onun qabağına əyilmiş çox saçaqlı bayraqlara tərəf çapır. Stolun yanında 2 stul var. Yuxarıda işıldayan miskin kağızlarda haşiyələnmiş ikonalar görünür. Yan divarlardan asılmış fotoşəkilləri milçəklər batırmışdır. Şəkillərdən biri telləri alınlarına sallanmış, saat zəncirləri görünən sinələrini qabağa vermiş, qılınclarını siyirmiş bir dəstə kazakın şəkli idi. Stepan bu şəkli həqiqi xidmətdə olarkən yoldaşları ilə çəkmişdi. Stepanın toz basmış mundiri divardan asılmışdı. Pəncərənin yarığından düşən ay işığında Uryadnik paqonundakı 2 ağ bafta solğun-solğun işıldayırdı. Aksinya köksünü ötürə-ötürə Qriqorinin qaşları arasından öpür. Qrişa, mənim canım, ciyərim. Nə var? 9 gün qalıb. 9 gün az vaxt deyil. Bəs mən neyniyəcəm, Qrişa? Mən nə bilim? Aksinya köksünü ötürmək istəyir, ancaq özünü saxlayır. Qrişanın bir-birinə qarışmış qıvrım telini təzədən sığallayır, sahmana salırdı. Stepan məni öldürəcəkdir. O bunu elə dedi ki, başa düşmək olmadı, soruşur, yoxsa qəti deyirdi. Qriqori dinmədi. O yatmaq istəyirdi. Az qala bir-birinə yapışmış göz qapaqlarını güclə aralayır, Aksinyanın qara gözləri düz onun başı üstündə göyümtül işıq saçırdı. Olmaya ərim gələn kimi məni atacaqsan, qorxacaqsanmı? Mən niyə ondan qorxuram? Arvadı sənsən, sən də qorx. Sən yanımda olanda mən heç nədən qorxmuram. Amma günorta üstü fikirləşəndə canıma vəlvələ düşür. Qriqori əsnədi, başını o yana çevirib dedi. Stepan gələcəkdir, bu bir şey deyil. Bax, dədəm məni evləndirməyə hazırlaşır. Bu yaxşı şey deyil. Qriqori gülümsünür, yəni nə isə demək istəyir. Ancaq bu zaman hiss edir ki, başının altında Aksinyanın qolu elə bil süstləşir. Balıncın içində itir, bir saniyədən sonra titrəyib bərkiyir, əvvəlki halını alır. Aksinya boğuq səslə soruşdu. Nişanlın kimdir? Hələ yenicə nişanlamağa hazırlaşırlar. Anamın dediyinə görə Korşunovun qızı Natalyanı nişanlamaq istəyirlər. Natalya. Göyçək qızdır. Olduqca gözəldir. Nə olar? Evlən. Bu yaxınlarda onu kilsədə görmüşəm. Yaxşıca bəzənmişdi. Aksinya yeyin-yeyin danışırdı. Ancaq onun cansız, məzmunsuz sözləri yayılır, Qriqoriyə təsir etmirdi. Onun gözəlliyi mənim nəyimə gərəkdir? Oturub üzünə tamaşa eləməyəcəm ki. Məndən olsa, sən ciyəzlə evlənərdim. Aksinya sərt hərəkətlə qolunu dartıb Qriqorinin başı altından çıxartdı. Sönük baxışlarını pəncərəyə zillədi. Ayın solğun sarı işığı həyətə sərilmişdi. Mərəyin iri kölgəsi yerə düşmüşdü. Cırcıramalar cırıldayırdı. Donda ləpələr uğulduyur, qəmli, gürültülü səslər təşkilat pəncərələrdən otağa dolurdu. Qrişa, nə var yenə? Aksinya Qriqorinin sərt, nəvazişin nə olduğunu bilməyən əllərindən yapışıb sinəsinə bastı. Soyumuş, buza dönmüş yanaqlarına sürtdü. Zarıya-zarıya dedi. Sən məlun mənə niyə bənd oldun? İndi mən nə edəcəyəm? Qrişka, sən mənim ürəyimi parçalayırsan. Mən daha məhv oldum. Stepan gələcək. Mən ona nə cavab verəcəyəm? Kim mənə kömək edəcək? Qriqori dinmirdi. Aksinya onun yaraşıqlı burnuna, kölgəli gözlərinə, hərəkətsiz dodaqlarına məyus-məyus baxdı. Birdən ehtiraslı hissləri coşub bəndi bərəni açdı. Aksinya onun üzünü, boynunu, əllərini, döşünün qara, cod, qıvrım tüklərini dəlicəsinə öpüşə qərq etdi. Öpüşlərinə ara verdikdə nəfəsi kəsilə-kəsilə pıçıldayır, Qrişa onun bədəninin əsdiyini hiss edirdi. Qrişa, mənim əzizim, canım ciyərim, gəl buradan çıxıb gedək, mənim sevgilim. Hər şeyi atıb gedək, ərimdən də, hər şeydən də əl çəkərəm. Tək ki sən mənimlə olasan. Uzaqlara, şaxtalara gedək. Səni gözlərimin üstündə saxlaram. Əzizlərəm. Paramonov mədənlərində mənim doğmaca dayım strajnikdir. O bizə kömək edər. Qrişa, heç olmasa bircə kəlmə danış. Qriqori sol qaşını çatıb fikrə getdi. Rus gözünə oxşamayan hərarətli gözlərini birdən açdı. Onun gözlərində təbəssüm oynayırdı. Bu gözlər açıq istehza ifadə edirdi. Səfeysən Aksinya, səfey. Mənasız sözlər danışırsan. Hə, bir də görüm mən evi eşiyi buraxıb hara gedə bilərəm. Axı bir də mən bu il orduya getməliyəm. Baş tutan iş deyil. Mən torpaqdan ayrılıb heç yana gedə bilmərəm. Bura çöldür. Adam heç olmasa təmiz hava uda bilir. Orada nə var? Keçən il qışda dədəmlə stansiyaya getmişdim. Azca qalmışdı ki öləm.
Paravozlar nərə çəkir. Yanmış kömür oranın havasını ağırlaşdırmışdır. Heç bilmirəm ki, adamlar orada necə yaşayırlar. Bəlkə onlar həmin ağır havaya alışmışlar, deyib Qriqori tüpürdü və bir də təkrar etdi. Mən xutordan heç yerə getməyəcəm. Bayırda hava tutuldu. Ayın qabağını balaca bulud kəsdi. Həyətə sərilmiş sarı işıq yox oldu. Hamar kölgələr əridi. Artıq çəpərin o tayındakı qaraltıların nə olduğu seçilmirdi. Bilmək olmurdu ki, bu bildirdən qalan doğranmış çırpıdır, yoxsa çəpərə söykənmiş iri alaq otudur. Otağa da qaranlıq çöktü. Stepanın pəncərə yanında divardan asılmış kazak mundirinin Uryadnik paqonundakı ağ baftalar görünməz oldu. Bu qaranlıq zülmətdə Aksinyanın çiyinlərinin xəfif-xəfif titrədiyini və balışın üstündə əlləri arasına aldığı başının səssizcə tərpəndiyini Qriqori görmürdü. 13. Tomilinin arvadı düşərgəyə gəldiyi gündən Stepanın üzü tutqunlaşdı. Onun qaşqabağı yerlə gedirdi. Alnında sərt və dərin qırış əmələ gəlmişdi. O, yoldaşları ilə az danışır, heç nəyin üstündə özündən çıxıb dava salırdı. Boş şey üstündə vaxtmister Pleşakovla dalaşdı, Pyotr Melexovun üzünə demək olar ki, heç baxmırdı. Əvvəllər onları birləşdirən dostluq telləri artıq qırılmışdı. Çəkdiyi istirabdan Stepanın qəzəbi minicisini çaparaq dağ aşağı aparan atın surəti kimi getdikcə artırdı. Evlərinə yola düşəndə onlar artıq bir-birinə düşmən idilər. Son zamanlarında aralarında əmələ gəlmiş qeyri-müəyyən və düşməncəsinə münasibətin patlamasını surətləndirən hadisə baş verməli idi. Düşərgədən evə həmişəki kimi beşi bir yerdə yola düşdü. Arabaya Stepanın atı ilə Petronun atını qoşdular. Xristonya da öz atına mindi. Andrey Tomilin titrəmə qızdırma çəkirdi. O, şinelinə bürünüb arabanın içində uzanmışdı. Fedot Bodovskov arabanı sürməyə tənbəllik edirdi. Buna görə də Petro arabaçılıq edirdi. Stepan arabanın yanı ilə yeriyir, yol kənarındakı qanqalların al-qırmızı başlarını qamçı ilə vurub salırdı. Yağış yağırdı. Qatılaşmış qara torpaq təkərlərə qatıran kimi yapışıb qalırdı. Buluda bürünmüş payız səması göyümtülü idi. Şər qarışırdı. Nə qədər diqqətli baxırdılarsa da xutor işıqları görünmürdü. Petro tez-tez atları qamçılayırdı. Elə bu anda Stepan qaranlıqdan bağırdı. Sən niyə belə eləyirsən? Öz atına yazığın gəlir, mənim atımı isə hey qamçılayırsan? Sən yaxşı bax, kimin atı çəmkirsə onu da qamçılayıram. Bu saat mən sənin özünü arabaya qoşaram. Türklər işlək olurlar. Petro cilovu tulladı. Sən nə istəyirsən? Yerində otur, ayağa qalxma. Onda sən də səsini kəs. Xristonya atını Stepanın yanına sürüb nərildədi. Sən niyə öcəşirsən? Stepan dinmədi. Qaranlıqda onun üzü görünmürdü. Yarım saat sonra səssizcə yol getdilər. Palçıq təkərlərin altında fırçıldayırdı. Ələkdən süzülmüş kimi yağan yağış arabanın brezenti üstə çilənir, adama mürgü gətirən bir ahənglə səslənirdi. Petro cilovu buraxıb papiros çəkirdi. Beynində nə edəcəyini götür-qoy eləyir, bir də tutaşsalar Stepana nə kimi tutarlı sözlər deyəcəyini fikirləşirdi. Qəzəb ondan əl çəkmirdi. O, bu alçaq Stepanı möhkəm söymək, ələ salmaq istəyirdi. Qırağa dur, qoy arabanın içinə keçim. Stepan Petronu ehmalca itələdi. Ayaq yerinə sıçradı. Elə bu vaxt araba qəflətən dartılan kimi oldu və dayandı. Palçıqda sürüşən atlar ayaqlarını yerə döyməyə başladılar. Onların nallarından qığılcım səpələndi. Yana doğru dartılmış ox ortasından sındı. Dırrrr deyə Petro qışqırdı. Sıçrayıb arabadan düşdü. Stepan həyəcanla dedi. Nə olmuşdur? Xristonya atını onların yanına sürdü. Nə isə sındırdınız, ay heyvanlar? Bir kibrit çək görüm. Kimdə kibrit var? Stepan, kibritini bura tulla. Qarşıda bir at fınxıra-fınxıra çapalayırdı. Kim isə kibrit yandırdı. İşıqdan narıncı bir işıq dairəsi əmələ gəldi. Yenə də qaranlıq çöktü. Petro titrək əlləri ilə atın belini axtarıb tapdı. Cilovundan yapışıb təpindi. Hə! At nıqqıldadı, böyrü üstə sərildi, arabanın dişləsi xırçıldadı. Qaçıb yaxına gəlmiş Stepan xeyli kibrit yandırdı. Onun atı yerə sərilmiş, başını kənara qoymuşdu. Qabaq ayağının biri dizə kimi çalaya düşmüşdü. Xristonya vurnuxaraq atın yan qayışlarını açdı. Onun ayağını çaladan çıxardın. Petronun atını da açın, hə, cəld olun. Dayan, çər dəymişdir. Məlun şıllaq atır, kənara çəkilin. Stepanın atını güc-bəla ayağa qaldırdılar. Üstü başı palçığa bulaşmış Petro onun cilovundan yapışmışdı. Xristonya palçığın içində dizi üstə sürünür, atın yuxarı qaldırdığı, tərpətmədiyi ayağına baxırdı. O dedi, deyəsən ayağı sınmışdır. Fedot Bodovskov atın titrək belini şappıldatdı. Hə, tərpət, bəlkə yeridir. Petro cilovu özünə tərəf dartdı. At qabaq sol ayağını yerə basmadan irəli sıçradı, kişnədi.
Tomilin şinelini geyə-geyə onların yanında məyus-məyus gəzişirdi. Sakitləşdiniz? Atı məhv elədiniz. Bayaqdan bəri dinməyən Stepan elə bil bunu gözləyirdi. Xristoniyanı qırağa itələyib Petronun üstünə atıldı. O yumruğunu Petronun təpəsinə ilişdirmək istəyirdi. Ancaq yumruq yan getdi. Onun çiyninə dəydi. Tutaşdılar. İkisi də palçığın içinə yıxıldı. Hansının isə köynəyi cırıldı. Stepan Petronu altına aldı. Dizini onun başına dirəyib yumruqlamağa başladı. Xristonia ana söyüşü yağdıraraq onları araladı. Petro qan tüprə-tüprə qışqırdı. Məni niyə vurursan? Doğrudan da əclafsan. Yol olmayan yerdən sürmə. Petro dartınıb Xristoniyanın əlindən çıxmaq istədi. Xristonia bir əli ilə onu arabaya sıxıb nərildədi. Ey, dinc dur, dəcəllik eləmə. Fedot Bodovskovun qısa boy, ancaq güclü atını Petronun atı ilə taylaşdırdılar, arabaya qoşdular. Xristonia Stepana əmr elədi. Mənim atımı min. Özü isə arabaya mindi. Petro ilə yanaşı oturdu. Gecə yarısı Gnilovskoy xutoruna çatdılar. Arabanı xutorun kənarındakı evin yanında əylədilər. Xristonia getdi ki, bu evdə gecələməyə icazə alsın. O, şinelinin ətəyini qapan itə əhəmiyyət verməyib pəncərə qabağına gəldi. Pəncərə taxtasını açdı, dırnağı ilə şüşəni qaşımağa başladı. Ay ev yiyəsi! Yağan yağışın şırıltısından və uzun-uzadı hürən itin səsindən başqa heç nə eşidilmədi. Ay ev yiyəsi! Ay Allah bəndələri! Sizi Həzrəti İsa'ya and veririk, bizə gecələməyə yer verin. Hə? Qulluq adamıyıq, düşərgədən gəlirik. Neçə nəfərik? 5 nəfər. Aha, Allah sizdən razı olsun. O, başını darvaza tərəfə çevirib qışqırdı. Arabanı içəri sür. Fedot atları həyətə sürdü. O, həyətin ortasına atılmış donuz təknəsinə toxunub büdrədi. Söyüş söydü. Atları mərəyin tağı altında saxladılar. Titrətmədən dişləri bir-birinə dəyən Tomilin otağa girdi. Petro ilə Xristonia arabanın içində qaldılar. Dan yeri ağaranda yola hazırlaşdılar. Daxmadan əvvəlcə Stepan, onun ardınca da Nuhdan qalma, beli bükülmüş bir qarı xırda yerişlə çıxdı. Atları arabaya qoşan Xristoniyanın qarıya yazığı gəldi. Nənəcan, fələk belciyəzini nə yaman əymişdir. Görünür kilsədə təzim etməkdə pərgarsan. Azca eylən kimi alnın döşəməyə çatır. Ey mənim atamançı tərlanım, mənim əlimdən təzim etmək gəlir, sənin əlindən günah iş görmək. Hərənin öz işi var. Deyib qarı acıqlı-acıqlı güldü. Xristonia onun bir dənəsi belə düşməmiş xırdaca saf dişlərini gördükdə mat qaldı. Bir buna baxın, dişləri cağbacaqdır, elə bir durna balığıdır. Mənə rəhm edib onların onca dənəsini bağışlasaydın pis olmazdı. Cavan oğlanam, ancaq yediyimi çeynəmək üçün ağzımda dişim yoxdur. Bəs dişlərimi sənə verim, özüm necə dolanım, a qəşəng balam. Səninkilərin yerinə at dişi də qoymaq olar. Fərqi yoxdur, bugün sabah öləcəksən. O dünyada isə adamın dişinə baxmırlar. Övliyalar qaraçı deyildirlər. Tomilin arabaya minib gülümsündü. Döşə, gözünə dönüm. Qarı ilə Stepan mərəyin talvar altına getdilər. Hansının ayağı sınıb? Stepan köksünü ötürdü. Qarı atın. Qarı əsasını yerə qoydu və kişi kimi güclü, sərrast hərəkətlə atın şikəst qıçını qaldırdı. Büzüşmüş nazik barmaqları ilə atın diz qapağını xeyli vaxt əlləşdirdi. At qulaqlarını yatırdır, saralmış dişlərini çərəldir, ağrıdan dal ayaqları üstə çökürdü. Sınığı yoxdur, kazak bala, yoxdur. Qalsın müalicə eləyərəm. Xeyri olarmı, qarı nənə? Xeyri mi? Orasını kim bilir, mənim şəkər balam. Güman ki, xeyri olar. Stepan əlini yellətdi və arabaya tərəf getdi. Qarı gözlərini qıyıb onun arxasınca baxa-baxa soruşdu. Atı qoyursan ya yox? Qoy qalsın. Xristonia qəhqəhə çəkib gülürdü. Qarı onu yaxşı müalicə eləyəcək. Gedəndə 3 ayaqlı qoyub gedirsən, aparanda tamam əl-ayaqsız aparacaqsan. Bəxtin kəsib, beli bükülmüş mal həkiminə rast gəlmisən. 14-cü. Onun xiffətini çəkirəm, əzizim nənəcan. Gündən-günə çöpə dönürəm. Dünən tikdiyim tuman bugün belimdən düşür. O gəlib həyətimizin yanından keçəndə ürəyim çırpınır. Məndən olsa yerə yıxılıb onun qədəmlərindən öpərdim. Bəlkə məndən ürəyi dönmüşdür. Mənə kömək elə nənəcan. Onu evləndirmək istəyirlər. Harayıma çat əzizim. Nə istəsən verərəm. Əynimdəki axırıncı köynəyimi də çıxardıb verərəm. Təki mənə kömək elə. Falçı qarı Drozdixa qırışlar arasında itib qalmış ala gözlərini Aksinyanın üzünə zilləyərək bu ürəksıxan kədərli əhvalatı dinlədikcə başını bulayırdı. Oğlan kimlərdəndir? Panteley Melexovun oğludur. O türkümmü? Bəli, onun oğludur. Falçı qarı bir şey çeynəyirmiş kimi ordularına tərpədir, cavab verməyə tələsmirdi. Ay gəlin,
Sabah biraz tezdən gələrsən. Dan yeri sökülməyə başlayan kimi gələrsən. Birlikdə dona, su kənarına gedərik. Orada dərdini suya axıdarıq. Gələndə evdən bir çimdik duz gətir. Hə, bax, dediyim kimi elə. Aksiniya başını örtdüyü kiçik sarışalı üzünə bürüdü və qəddini əyib qapıdan çıxdı. Onun qaraltısı gecənin zülmətinə qovuşdu. Yalnız çarıqlarının quru şappıltısı eşidilirdi. Sonra addım səsləri də kəsildi. Xutorun o başından həm dalaşmaq, həm də ucadan oxunan mahnı səsləri gəlirdi. Gecə Aksiniya səhərə kimi yatmadı. Dan yeri sökülər sökülməz, özünü Drozdixanın pəncərəsi önünə yetirdi. Nənə, kimsən? Mənəm, nənə, qalx. Bu saat geyinirəm. Onlar döngə ilə gedib dona indilər. Körpünün yaxınlığında, dirəklərin yanında çaya tullanmış araba şahnişini suyun içində çürüyürdü. Suyun qırağında qum buz kimi idi. Don tərəfdən nəm, soyuq duman gəlirdi. Drozdixa sümükləri çıxmış barmaqları ilə Aksiniyanın əlindən yapışdı. Onu suyun qırağına dartdı. Gətirmisənmi? Bəri ver. Üzünü gün doğana tut, xat çək. Aksiniya xat çəkdi. O, şərqdə üfüqü bürüyən və xoşbəxtlik bildirən qızartıya hirsli-hirsli baxdı. Drozdixa amiranə dedi. Ovcunu su ilə doldur, iç. Aksiniya koftasının qolçağını islada-islada ovcu ilə su götürüb içdi. Falçı qarı sallağı oturub qollarını hörümçək toru kimi suyun üstü açdı və pıçıldamağa başladı. Buz kimi soyuq bulaqlar, çayın dibindən axan sular. Axın, qıfıllar açılsın, tilsim sınsın. Eşqin atəşi, qəlbinə dolmuş mərhəmətsizliklə, həsrət və intizarla, ah nalə və istirabla birlikdə. Allahın kəraməti ilə dəf olsun. Allah bəndəsi Qriqori imana gəlsin. Aksiniya qarının pıçıldadığı sözlərdən yalnız bunları eşidirdi. Drozdixa duzun bir qədərini ayaqları altındakı nəm qumun üstünə, azını suya səpdi. Qalanını Aksiniyanın döşünün arasına tökdü. Su götür, çiyninin üstündən dala tulla. Tez ol. Aksiniya deyilənə əməl elədi. Drozdixanın qəhvəyi yanaqlarına kədərlə və hirslə nəzər saldı. Qutardın mı? Get əzizim, yat. Qutardı. Aksiniya tövşüyə-tövşüyə qaçaraq evə gəldi. Həyətdə inəklər mələşirdi. Yuxulu, yanaqları qızarmış Darya Melexova qəşəng kaman qaşlarını oynada-oynada inəkləri naxıra qatırdı. O gülümsündü. Yanından qaça-qaça keçən Aksiniyanı süzdü. Gecən xoşmu keçdi, qonşu? Allaha şükür, pis keçmədi. Sübh tezdən hardan gəlirsən? Bu yaxında bir yerə getmişdim, işim vardı. Kilsədə səhər ibadətinin zəngi çalındı. Mis zəngin səsi aramla ətrafa yayılırdı. Bala naxırçı döngədə qamçısını şaqqıldadaraq malı örüşə aparırdı. Aksiniya inəkləri tələsik bayıra qovdu. Sağdığı südü süzmək üçün dəhlizə gətirdi. Dirsəyə kimi çırmanmış qollarını önlüyü ilə sildi. Öz fikrinə dalaraq südü köpük dolu süzgəcə tökməyə başladı. Küçədə araba bərk cırıldadı və dayandı. Atlar kişnədi. Aksiniya küpü yerə qoydu. Pəncərədən eşiyə baxmağa getdi. Bir əli ilə qılıncdan yapışmış Stepan bala qapıya tərəf gəlirdi. Kazaklar bir-birini ötərək atlarını meydana tərəf çapırdılar. Aksiniya önlüyünü ovcunun içində əzişdirdi, taxtın üstündə əyləşdi. Artırmada, dəhlizdə, sonra lap qapının dalında addım səsləri eşidildi. Xeyli arıqlamış, yad adama oxşayan Stepan kənarda dayandı. Hə. Aksiniya iri, dolu bədənini yırğalaya-yırğalaya onun qabağına yeridi. Böyrünü ona tərəf çevirib uzada-uzada dedi. Vur! Hə, Aksiniya. Gizlətmirəm, təqsirkaram. Vur, Stepan! O, üzünü ərinə çevirib, kələf kimi büzüşə-büzüşə boynunun qısaraq durur, yalnız qolları ilə qarnını qoruyurdu. Qorxudan Aksiniyanın üzü eybəcərləşmişdi. O, kirpik çalmadan ətrafı qaralmış gözlərini Stepana zilləmişdi. Stepan səndirlədi və arvadının yanından ötdü. Ondan kişi tərinin iyi, bir də kirli köynəyindən yol yovşanının acı qoxusu gəldi. O, furaşkasını başından çıxartmadan çarpayıya uzandı. Bir qədər beləcə qaldı, çiyinlərini oynatdı, aşırma qayşını açdı. Onun həmişə eşilmiş və seşə olan şabalıdı bığları indi süst halda aşağı sallanmışdı. Aksiniya başını döndərmədən onun üzünə yanaki baxırdı. Hərdən bir diksinirdi. Stepan ayaqlarını qaldırıb çarpayının taxtasına söykədi. Çəkmələrinin altından qurumuş palçıq sallanırdı. Stepan tavana baxır,
qılıncının qayış qotazını barmaqları ilə oynadırdı. Hələ bir şey bişirməmisən? Yox. Bir şey ver yeyim. O fincandan süd içir, bığlarını yalayırdı. Çörəyi xeyli çeynəyir, çəhrayı yanaqları tərpənir, ovurduları şişirdi. Aksiniya sobanın yanında ayaq üstə durmuşdu. O, ərinin yərkən qalxıb enən kiçik xırtlənək qulaqlarına sonsuz dəhşətlə baxırdı. Stepan stolun dalından qalxdı, xaç çəkdi. O, qısaca xahiş elədi. İndi isə əzizim, danış görək. Aksiniya başını aşağı salıb stolun üstünü yığışdırdı. O dinmirdi. Danış görək, ərinin yolunu nə cür gözləmisən? Namusunu necə qorumusan, hə? Aksiniyanın başına dəyən dəhşətli zərbə ayaqlarını yerdən üzdü. Onu kandara tərəf aşırdı. Aksiniyanın kürəyi qapının taxtasına dəydi. O, boğuq səslə zarıdı. Adamın başına indirdiyi məharətli yumruqla Stepan Aksiniya kimi süst və boş qadını deyil, lap zırpı və möhkəm atamançı qazakları da aşıra bilərdi. Aksiniya qorxudanmı, yoxsa qadınlara xas olan dözümlülüyündenmi bir qədər yerdə sərili qaldı. Nəfəsini dərib özünə gəldi. Əllərinə söykənərək ayağa qalxdı. Stepan daxmanın ortasında dayanıb papiros çəkirdi. Buna görə də Aksiniyanın ayağa qalxdığını və birdən-birə götürüldüyünü görmədi. O, tütün kisəsini stolun üstünə tulladı, yüyürdü, ancaq Aksiniya artıq qapını çırpıb eşiyə qaçmışdı. Stepan onun dalınca cumdu. Üz-gözü qan içində olan Aksiniya Melixovlarla onların həyətləri arasındakı çəpərə tərəf güllə kimi qaçdı. Stepan çəpərin yanında onu haqladı. Qara əli ilə cəld Aksiniyanın saçından yapışdı. Dartıb onu yerə, hər gün Aksiniyanın sobanı təmizlərkən külü gətirib tökdüyü həmin küllüyə yıxdı. Bir kişi əlini belinə vuraraq arvadını təpiyə altına salıb döyürsə, bunun kimə nə dəxli var? Bir qolu şikəst Alyoşka Şamil oradan keçirdi. Bu həngaməni gördü, tez-tez kirpi çaldı. Sıx saqqalı arasından gülümsündü. Stepanın öz qanuni arvadını niyə əzişdirdiyini başa düşməyə nə var? Şamil dayanıb axıra kimi baxmaq istərdi ki, ölüncə döyəcək ya yox? Axı kim bununla maraqlanmazdı? Ancaq ürəyi götürmədi. Çıxıb getdi. Necə olsa da, axı o kişidir. Uzaqdan baxan elə zənn edə bilərdi ki, Stepan qazaqca rəqsi oynayır. Otağın pəncərəsindən baxanda Stepanın atılıb düşdüyünü görən Qrişka beləcə də güman etdi. Ancaq diqqətlə baxandan sonra güllə kimi otaqdan bayıra atıldı. Daşa dönmüş yumruqlarını sinəsinə basıb hasara kimi pəncələri üstə yüyürdü. Petro da uzunboğaz çəkmələrini şappıldada onun dalınca çıxdı. Qriqori hündür çəpərin üstündən quş kimi sıçradı. Başı qarışmış Stepana qaça-qaça arxadan bir yumruq ilişdirdi. Stepan yırğalandı, dala çevrilib ayı kimi Qrişkanın üstünə yeridi. Melixovlar, Petro ilə Qriqori dəlicəsinə vuruşurdular. Onlar quzğun kimi Stepanın üstünə düşüb onu didişdirirdilər. Stepanın endirdiyi qurğuşun kimi ağır yumruq zərbələrindən Qrişka bir neçə dəfə yıxıldı. Möhkəm bədənli Stepanın qarşısında o cılız bir şey idi. Qısa boy Petro isə küləkdən yırğalanan qamış kimi yumruq altda əyilir, lakin ayaq üstə möhkəm dururdu. Bir gözü qəzəblə işıldayan Stepan, o biri gözü yumruq zərbəsindən kal-qəvalıya dönmüşdü, artırmaya tərəf geri çəkilirdi. Onları Petrodan qantarğa almağa gəlmiş Xristonia araladı. Aralanın, deyib Xristonia uzun qollarını qolayladı. Dağılın, yoxsa bu saat sizi atamanın yanına apararam. Petro ağzının qanını və dişinin qırığını ehmalca ovcuna tükürdü. Xırıltılı səslə dedi. Gedək Qrişka, biz girəvəliyib onu tutarıq əlbət. Sifətinin çox yeri göyərmiş Stepan artırmadan onları hədəliyirdi. Eybi yoxdur, bir gün əlimə keçərsən. Yaxşı, yaxşı. Yaxşı ya pis, nə olursa olsun çəkib ciyərini çıxardacağam. Doğru deyirsən, yoxsa zarafat eləyirsən? Stepan sürətlə artırmadan aşağı indi. Qrişka ona tərəf dartındı, lakin Xristonia onu qapıdan bayıra itələyib hədələdi. Hünərim var, yaxın gəl, boğazını sərçə kimi üzərəm. Bu gündən Melixovlarla Stepan Astaxov qanlı bıçaqlı oldular. 2 il sonra Şərqi Prusiyada Stolipin şəhəri yaxınlığında bu ədavətə son qoymaq Qriqori Melixova qismət oldu. 15. Petroya de ki, arabaya öz atı ilə Madyanı qoşsun. Qriqori həyətə çıxdı. Petro bu zaman arabanı diyirlədib mərəyin tağı altından çıxardırdı. Dədəm deyir, arabaya Madyanla sənin atını qoşasan. Petro dişləni düzəldib səsləndi. Onsuz da bilirəm, səsini kəssə yaxşıdır. Panteley Prokofyeviç ibadətə hazır keşiş kimi özünü çəkə-çəkə nimçənin dibində qalmış borşunu yeyir,
bədənindən tər sel kimi axırdı. Dunyaşka şux əda ilə Qriqorini başdan ayağa süzdü. Onun qəşəng kirpikləri gözlərindəki istehzalı qız təbəssümünü gizlətmişdi. Başını açıq sarı rəngli bayırbacaq şalı örtmüş, yekəpər və təşəxxüslü görsənən İliniçna Qriqoriyə baxdı və ərinə dedi. Bəsdir tıxışdırdığın Prokofiç, elə bil aclıqdan çıxmısan. Bir tikə çörək yeməyə də qoymursan, yaman mərdim azarsan. Petronun sarışın sümbülü bığları qapının arasında göründü. Buyura bilərsiniz, fayton hazırdır. Dunyaşka pıqqıldadı və qolu ilə üzünü örtdü. Darya mətbəxdən bəyi başdan ayağa süzərək qələm qaşlarını oynatdı. Elçiliyə İliniçnanın əmisi qızı kələkbaz dul Vasilisa xala gedirdi. O, çay daşı kimi yumru başını oynada-oynada gülə-gülə hamıdan əvvəl arabaya mindi və yerini rahatladı. O güləndə büzüşmüş dodaqları altında qara əyri dişləri görünürdü. Panteley Prokofyeviç ona xəbərdarlıq edib dedi. Vasenka, sən orada dişlərini çox da ağartma. Ağzın elə eybəcərdir ki, bütün işləri korlaya bilərsən. Dişlərin kefli adam kimi hərəsi bir yana valay vurur. Ey, ay qohum, qızı mənə vermirlər ki, adaxlanan mən deyiləm ki. Orası elədir, ancaq gülməsən yaxşıdır. Çünki dişlərin olduqca o söz. Qapqaralığı bir yana dursun, adam baxanda ürəyi ağzına gəlir. Söz Vasilisanın xətrinə dəydi. Bu vaxt isə Petro darvazanı taybatay açdı. Qriqori iyili cilovu əlində dəstələdi. Sıçrayıb qozlada oturdu. Panteley Prokofyeviçlə İliniçna cavan ərərvat kimi arabanın dal tərəfində yanaşı oturdular. Petro cilovu qardaşına ötürərək qışqırdı. Onları qırmancla! Qrişa dodağını dişlədi, qulaqlarını oynadan ata bir qamçı ilişdirdi. Oynaqla görüm, şeytan! Atlar yan qayışları dartdılar, sürətlə yerlərindən tərpəndilər. Müğayət ol, arabanı toxundurarsan, deyə Darya ciyildədi. Lakin araba yaxşı döndü. Yol kənarındakı kəsəklərə dəydicə atıla-atıla küçə boyu taqqıltı sala-sala uzaqlaşdı. Bir yanı üstə əyilmiş Qriqori arabaya qoşulduğu üçün şıllaqlamaq istəyən Petronun qulluq atının sağrısını dönə-dönə qamçılayırdı. Panteley Prokofyeviç saqqalından elə möhkəm yapışmışdı ki, elə bil qorxurdu külək qapıb aparmasın. O ətrafa nəzər salır, başını Qriqorinin kürəyinə doğru əyərək fısıldayırdı. O madyana möhkəm ilişdir. İliniçna küləkdən yaşarmış gözünü koftasının Krujevalı qolçağı ilə silir, kirpi çala-çala Qriqorinin kürəyinə, küləyin qabartdığı və yelləndirdiyi göy sətin köynəyinə baxırdı. Üzbəüz gələn kazaklar yoldan kənara çıxır, sonra da qayıdıb xeyli vaxt onların dalınca baxırdılar. Həyətlərdən küçəyə cuman itlər atların ayaqları altına soxulurdu. Təkərlərə təzə dəmin çəmbər çəkildiyi üçün itlərin hürüşməsi eşidilmirdi. Qriqorinin nə qamçıya, nə də atlara heyfi gəlirdi. 10 dəqiqədən sonra xutor artıq geridə qaldı. Xutorun kənarındakı evlərin bağları ətrafda hərlənməyə başladı. Bu da Korşunovların böyük həyəti. Həyət taxta hasara alınmışdı. Qriqori atların başını çəkdi, təkərlərin dəmir taqqıltısı birdən kəsildi. Araba rənglənmiş, xırda naxışlı darvaza qabağında dayandı. Qriqori atların yanında qaldı. Panteley Prokofyeviç axsaya-axsaya artırmaya tərəf getdi. Yanaqları lalə kimi qızarmış, tumanı xışıldayan İliniçna ilə dodaqlarını bir-birinin üstünə kip basmış Vasilisa da onun ardınca yeridilər. Qoca tələsirdi. Yol uzunu canında toplayıb saxladığı cəsarəti itirəcəyindən qorxurdu. O hündür astanadan keçəndə ayağı astanaya ilişdi, şikəst qıçı bərk ağrıdığından üz-gözünü turşutdu. Təzəcə yuyulmuş döşəməni ayağı ilə döyəcləməyə başladı. O, içəriyə demək olar ki, İliniçna ilə bərabər girdi. Arvadı ilə yanaşı durmaq ona sərfəli deyildi. İliniçna ondan azı bir qarış hündür idi. Buna görə də içəri keçəndən sonra bir addım ondan qabağa yeridi. Xoruz kimi bir ayağını qaldırıb bükülü saxladı. Furaşkasını başından çıxartdı, tutqun yazılı qara ikonaya xat çəkdi. Allaha şükür sağ-salamatsınız. Ev sahibi orta boy, ahıllaşmış, üzü çil-çil kazak taxtın üstündən qalxdı, salamı aldı. Şükür Allaha, salamatıq. Miron Qriqoryeviç, qonaq gəlmişik. Qonağın həmişə gözüm üstə yeri var. Maria, bir şey ver qonaqlar əyləşsinlər. Ev sahibinin arvadı, yastı döş, yaşlı qadın kətillərin üstünü sildi, qonaqlara tərəf itələdi. Panteley Prokofyeviç dəsmalı ilə qaraşın alnının tərini silə-silə kətilin qırağında oturdu. O birbaşa mətləbə keçdi. Sizin yanınıza iş üçün gəlmişik. Onun sözü bu yerə çatanda İliniçna ilə Vasilisa da tumanlarını yığıb oturdular. Buyur, söylə, nə iş üçün gəlmisiniz? Deyib ev sahibi gülümsündü. Qriqori içəri keçdi. İti nəzərlə ətrafı gözdən keçirdi.
Keyfiniz, əhvalınız? Ev sahibəsi uzada-uzada ona cavab verdi. Allaha şükür, yaxşıdır. Allaha şükür, deyə ev sahibi də səsləndi. Onun tamam çil-çil üzü şabalıdı rəng aldı. O, qonaqların nə üçün gəldiklərini başa düşdü. Arvadına müraciət ilə dedi. Bayra çıx de ki, onların atlarını həyətə çəksinlər. Qoy qabaqlarına ot töksünlər. Ev sahibəsi eşiyə çıxdı. Sizinlə bir müxtəsərcə işimiz var, deyib Panteley Prokofyeviç sözünə davam etdi. O, qatran kimi qara qıvrım saqqalını əlləşdirir, həyəcanlı olduğundan qulağındakı sırğanı dartışdırırdı. Sizin gəlin gedəsi qızınız var, bizim evlənməli oğlumuz. Bəlkə bu münasibətlə əlaqəyə girək. Bilmək istərdik ki, qızınızı indi ərə vermək fikriniz var ya yox? Varsa bəlkə qohum olaq? Ev sahibi dazlaşan başını qaşıdı. Orasını kim bilir? Doğrusu, bu il pəhrizdən sonra onu ərə vermək fikrində deyildik. Bir yandan iş gücümüz başdan aşır, o biri yandan da qızın yaşı o qədər də çox deyil. 18 yaşına yenicə qədəm qoymuşdur. Elə deyilmi, Maria? Elədir. İndi elə əsl çiçək açan vaxtıdır. Evdə saxlamağın nə mənası var? Məgər vaxtında ərə verilmədiyi üçün evdə qalıb qarmış qızlar azdır? Deyə Vasilisa xala kətilin üstə qurdalana-qurdalana dilləndi. Dəhlizdən keçərkən oğurlayıb koftasının altına dürtdüyü süpürgənin çöpləri ətinə batırdı. Elçilərdə belə bir adət var ki, qızın süpürgəsini oğurlasan, atası onu verməyə razı olasıdır. Bizim qıza hələ yaz girməmiş elçi gəlmişdi. Bizim qız evdə qalıb qarmaz. Allaha şükür, qoçaqdır, əlindən hər iş gəlir. Tarlada da, evdə də işləyəndir. Panteley Prokofyeviç arvadların gürültülü söhbətinə qarışdı. Bir yaxşı adama rast gəldikdə vermək olar. Ev sahibi başını qaşıya-qaşıya dedi. Əsl mətləb qızı ərə vermək deyil. Onu hər vaxt ərə vermək olar. Panteley Prokofyeviç qızı vermək istəmədiklərini güman edib qızışdı. Orası elədir, ixtiyar sahibisiniz. Evlənən oğlan rahib kimi bir şeydir. Harda qız görsə istəyəsidir. İndi ki belədir, siz söz gəlişi deyirəm. Qızınıza bəlkə də tacir balası axtarırsınız. Ya da tamamilə əksinə, onu başqa bir adama vermək istəyirsiniz. Elə isə bağışlayın. İş elə azca qalmışdı ki korlansın, Panteley Prokofyeviç fısıldayırdı, sifəti pörtüb çuğundur kimi olmuşdu. Ev sahibəsi çalağan kölgəsi görmüş qırt toyuq kimi qaqqıltı salmışdı. Ən çətin məqamda Vasilisa işə qarışdı. O aramla, təmkinlə danışmağa, aranı sakitləşdirməyə və işi yoluna qoymağa başladı. Elə deməkdən nə mətləb hasil olar mənim əzizlərim? İndiki iş gəlib bu məqama çatmışdır, onu el adəti ilə uşaqcığazının xoşbəxtliyi üçün həll eləmək lazımdır. Elə lap bu Natalyanın özünü götürək. Belə qızları əldə çıraq dünyanı gəzsən də tapa bilməzsən. Əlindən hər iş gəlir, ev işlərini də bacarır, tikiş də bilir. Qaldı bu tərəf, ay Allah bəndələri, siz özünüz də görürsünüz. O, xoş bir eyham və işarə ilə qollarını genindən dolandırdı, Panteley Prokofyeviçə və qaşqabağını sallamış İliniçnaya üst tutub dedi. Bəy də çox qəşəng oğlandı. Onun üzünə baxan kimi ürəyimin başına od düşür. Kədərlənirəm, çünki mənim rəhmətli yərim Donyuşkaya çox oxşuyur. Onların ailəsi də çox çalışqandı. Prokoviçə gəldikdə isə, get bütün mahalı gəz, görəcəksən ki, hamının tanıdığı məşhur bir adam və xeyirxah kişidir. Biz deyirik ki, Allah xeyir versin. Məgər biz öz uşaqlarımıza düşmənik? Elçinin bulaq kimi şırıldayan səsi Panteley Prokofyeviçin qulağına xoş ahənglə dolur, kişiyə ləzzət verirdi. Qoca Melexov ona qulaq asır və heyran-heyran düşünürdü. Ah, şeytan nə dilli dilavərdir, nə qiyamət danışır. Sözləri corab toxuyurmuş kimi məharətlə düzür. Danışanda elə xallar vurur ki, adam mat qalır. Belə arvad elə sözlər döşüyər ki, qazaq söz altında qalar. Ay səni nə deyim, tumanlı güvə. Panteley Prokofyeviç gəlini və onun əsl nəcabətini 5 arxa dolananları ilə birlikdə tərifləyən, coşub daşan elçiyə ləzzətlə baxırdı. Buna söz ola bilməz ki, biz öz övladımıza qəsd etmək istəmirik. Ev sahibi yumşalır, üzündə təbəssüm oyanırdı. Yox, söz orasındadır ki, tezdir. Hələ qızın ərə getməli vaxtı deyil. Tez deyil. Allaha and olsun ki, tez deyil, deyib Panteley Prokofyeviç onu dilə tuturdu. Ev sahibəsi yarı səmimi, yarı süni içini çəkdi. Tez də olsa, gec də olsa qızımızdan ayrılmalı olacağıq, ay kişi. Miron Grigoryeviç, qızını çağır, bir ona baxaq. Natalya. Qız gəldi. Qaraşın barmaqları ilə önlüyünün büzmələrini karıxmış halda qurdalaya-qurdalaya qorxaqcasına qapıda dayandı. Gəl, içəri gəl. Utanma, deyə anası ona ürək verdi. Gözləri yaşara-yaşara gülümsündü.
Rəngi solmuş, göy, yekə sandığın yanında oturmuş Qriqori başını qaldırdı, qıza baxdı. Başına ağ, zərif, zolaqlı qara yun şərf salmış qız cəsarətli ağla gözləri ilə Qriqoriyə baxdı. Qızın möhkəm yanaqlarında utandığından və gizli təbəssümdən balaca çəhrayı çuxurlar titrəyirdi. Qriqori onun əllərinə baxdı. Bunlar işləməkdən iriləşmiş və genişlənmiş əllər idi. Onun turp kimi möhkəm vücudunu bürümüş, yaşıl koftanın altında xırda, daş kimi məmələri sadədilcəsinə aciz-aciz boylanaraq yuxarı dartılır, yanlara əhilirdi. İti gilələri dik duran düyməni xatırladırdı. Qriqori bir dəqiqədə qızı başından uzun qıçlarına kimi diqqətlə gözdən keçirtdi. At dəllalı damazlıq aldığı madyana diqqətlə tamaşa etdiyi kimi, Qriqori də qızı əməlli başlı gözdən keçirtdi. Öz aləmində yaxşıdır dedi. Və elə bu anda nəzəri düz ona zillənmiş qızın nəzəri ilə rastlaşdı. Qızın utancaq sadə baxışları sanki deyirdi: "Mən budur, göz qabağındayam, buyam, xoşun gəlir bəyən, gəlmir bəyənmə." Qriqori də gözləri və təbəssümü ilə suala cavab olaraq himlə bildirdi: "Qəşəngsən." Ev sahibi əlini yellətdi. "Hə, indi gedə bilərsən." Qapını örtüb çıxarkən Natalya təbəssüm və marağını gizlətmədən Qriqoriyə baxdı. Ev sahibi arvadı ilə göz-gözə himləşib sözə başladı. "Belə eləyək, Panteley Prokofyeviç. Siz də məsləhətləşin, biz də burada öz aramızda ailəlicə məsləhətləşək. Sonra da məsələni həll edərik. Görək bizim qudalığımız baş tutur ya tutmur." Artırmadan aşağı düşərkən Panteley Prokofyeviç vədələşdi. "Gələn bazar günü sizə dəyərik." Qonaqlarını darvazaya kimi ötürən ev sahibi qəsdən səsini çıxartmadı. Elə bil ki, heç nə eşitmədi.